Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə qarışqa yuvası tortunun hazırlanması qaydasını bölüşmək istəyirəm. Bunun üçün əvvəlcə 2 yumurta götürürük. Üzərinə yarım stəkan şəkər tozu əlavə edib yaxşıca çalırıq. Sonra üzərinə yarım stəkan qatıq, kim istəsə xamada əlavə edə bilər. Bir qabartma tozu və bir vanil yenidən qarışdırırıq. Qarışığı çaldıqdan sonra bir qırağa qoyuruq. Başqa bir qabda 3 stəkan yarım un götürürük. Sonuncu yarım stəkan. Demək 3 stəkan yarım un götürdük. 3 stəkan unu əlavə etdikdən sonra 200 qram otaq temperaturunda kərə yağını əlavə edirik və yavaşca, baxın, umac əmələ gələnə kimi qarışdırırıq. Umac halına gəldikdən sonra əvvəldən ki, qarışıq hazırlamışdıq. O qarışıqdan üzərinə əlavə etdikcə xəmirimizi yoğuracaq. Xəmirimiz formaya düşdü. Baxın, bu şəkildə bərk xəmir yoğurduq. Xəmirimizi 3 bərabər hissəyə bölürük. Üzərini strizlə örtüb, soyuducuda 15-20 dəqiqə gözləyirik ki, bərkisin. Kremimiz üçün 200 qram kərə yağı götürürük, mikserlə çalıb, sonra üzərinə qatlaşdırılmış, qaynadılmış süd əlavə edəcəyik. Yağı çaldıqdan sonra qatlaşdırılmış süddən hissə isə əlavə edib yenidən mikserlə çalırıq. Hazırlanmış kremin üzərinə bir qədər duru olsun deyə qaynanmamış qatlaşdırılmış süddən yarım stəkan da əlavə edirik və qovrulmuş fındığı xırda-xırda doğrayıb, baxın, bu şəkildə kremi əlavə edib qarışdırırıq. Əzizlərimiz, soyuducudan xəmirləri bir-bir çıxardırıq və rəndələyirik. Rəndələdikdən sonra əvvəlcədən qızdırılmış 180 dərəcəli temperaturda sobada bişməyə qoyuruq. Haradasa 10-15 dəqiqəyə bişəcəkdir. Bu şəkildə bişdi. Bişəndən sonra, baxın, bu cür hissələrə böləcəyik. Gözləyirik ki, biraz soyusun. Soyandan sonra bir qədər də xırda hissələrə böləcəyik. Xırda ovuntulara bu şəkildə ayırdıq. İndi isə əvvəldən ki, krem hazırlanmışdıq. Həmin ovuntulardan hissə-hissə tökəcəyik və qarışdıracaq. Kasa götürürük, su ilə hər tərəfli kist vasitəsi ilə isladırıq ki, tökdüyümüz tortun hissəcik yapışmasın. Kasayı yığdıqca sıxırıq. Sonda isə plitka şokoladdan rəndələyirik üzərinə gözəl görsənməsi üçün. Əziz izləyicilərimiz, artıq qarışqa yuvası tortumuz hazırdır. Siz də hazırlayıb afiyetlə yiyə bilərsiniz.
kanalıma abone olmayı unutmayın. Gelen videolarımızda görüşene dek.